Salam, müzakirə saatində xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vəkillər Kollegiyasının üzvü tanınmış vəkil Ramil Rüstəmovdur. Ramil bəylə Azərbaycanda məhkəmə hüquq sisteminin vəziyyəti barədə söhbət edəcək. Salam Ramil bəy. Salam. Azərbaycanda məhkəmə hüquq sisteminin ümumi vəziyyəti necədir? İlk öncə sizə təşəkkür edirəm, mənə verilişinizə dəvət etdiniz. Və ölkəmizdə bir vəkil olaraq, yəni təcrübəmə istinadən deyəcəm, yəni ölkədə məhkəmə və hüquq sisteminin vəziyyəti, yəni qənaət bəxş deyil. Ona görə ki, yəni bugün bildiyimiz kimi, yəni vətəndaşların demək olar ki, bir çoxu Azərbaycan Respublikasında məhkəmə hakimiyyəti orqanından və xüsusən də hüquq mühafizə orqanlarının fəaliyyətindən narazıdır. Və misallar deyəcəm sizə, çünki mən eyni zamanda qeyd edeyim, Avropa Şurası, Avropa Birliyinin Azərbaycan üzrə mən həm insan hüquqları sahəsində təlimçi və ekspertəm. Və mən özüm də vəkil olaraq həm hüquq mühafizə orqanları ilə işləyirəm, həm məhkəmə orqanları ilə işləyirəm. Yəni mən bir çox hallarda rast gəlirəm belə pozuntulara. Mən misal deyəcəm, yəni Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü maddəsi, yəni pozuntular, yəni işgəncənin qadağan olunması maddəsi vardır ki, yəni bizdə bəzi hüquq mühafizə orqanlarında, xüsusən polis idarələrində və polis bölmələrində, yəni vətəndaşlara belə desə işgəncə qarşı işgəncə faktları törədilir və mən vəkil olaraq olur belə şeylər. Mən bundan yuxarı instansiyada, yəni belə desək, polis orqanlarına, prosedur rəhbərliyi həyata keçirən prokurorluq orqanlarına bundan bağlı işgəncə faktının araşdırmasından bağlı şikayətlər veririk. Amma çox təəssüflər olsun ki, bizim verdiyimiz şikayətlərə elə olur ki, aylarla müddət keçir, cavab verən olmur. Yəni bunun özlüyündə qeyd edim, Avropa İnsan Hüquqları Konvensiyasının 13-cü maddənin pozuntusudur. Yəni 13-cü maddə göstərilir ki, səmərəli hüquqi müdafiə vasitələrindən istifadə etmək hüququ, yəni vətəndaşın ölkədə mövcud olan, yəni səmərəli hüquqi müdafiə vasitəsi, misal üçün qeyd etdim, polisə nəzarət edən, demək, hərəkət və hərəkətsizliyindən polisə nəzarət edən, prosedur rəhbərliyi həyata keçirən prokurorluğa şikayət verilirsə, prokurorluq artıq onu, yəni Avropa məhkəməsinin prezident hüquqlarında da göstərilir ki, işgəncə ilə bağlı müraciət varsa dərhal təxirə salınmaz, araşdırılmalıdır və ağlabatan müddətdə bir qərar qəbul olunmalıdır və onu törədən şəxslər məsuliyyətə cəlb olunmalıdır. Təəssüflər olsun ki, yəni qeyd edim, prokurorluğa verdiyim şikayətlərdən hətta vaxt, yəni cavab gəlmədiyinə görə qanuna müvafiq göstərilən müddətdə biz belə desək, Ali İcra Hakimiyyəti orqanı olan, yəni qeyd edim, bugün prokurorluq orqanları Mərkəzi İcra Hakimiyyəti orqanıdır və ola nəzarət funksiyasını həyata keçirir bizim Ali İcra Hakimiyyəti orqanı olan, yəni prezident aparatı, prezident administrasiyasına biz müraciət edirik. Təsəvvür olsun ki, oradan da belə cavablar gəlmir. Yəni bu artıq qeyd etdiyim kimi Avropa İnsan Hüquqları Konvensiyasının 13-cü maddənin, yəni səmərəli hüquqi müdafiə vasitəsinin hüququnun pozulmasına dəlalət edir. Və indi keçirəm yəni məhkəmələrdən bağlı məsələyə. Sonra qeyd etdim Avropa İnsan Hüquqları Konvensiyasının 5-ci maddəsinin, yəni toxunma, azadlıq və toxunmazlıq hüququ ilə bağlı bəli bizim ölkədə problemlər var. Misal deyəcəm, mən bir vəkil olaraq cinayət işlərinə çox çıxıram və təqsirləndirilən şəxslərlə bağlı həbs qəti imkan tədbirlərinin seçilməsi ilə bağlı, yəni vəziyyətdə çatışmamazlıqlar çoxdur. Belə ki, qanunsuz olaraq, belə desək, şəxsi həmin qeyd etdiyim insan hüquqları, Avropa İnsan Hüquqları Konvensiyasının 5-ci maddəsinin azadlıq toxunmazlıq hüququ pozulur. Yəni o 2 ay və yaxud da 1 ay demək, həbsdə saxlama müddəti uzadılır, amma bu müddətdə heç bir prosedur hərəkət aparılmır. Yəni, bu artıq həmin qeyd etdiyim konvensiyanın 5-ci maddənin pozuntusudur. Növbəti olaraq qeyd edim ki, Avropa İnsan Hüquqları Konvensiyası 6-cı maddəsi, yəni ədalətli məhkəmə araşdırması hüququ. Hər bir vətəndaşın, yəni Beyd Azərbaycan Respublikasının Konstitusiyasının 60-cı maddəsində təsbit olunubdur, hər bir vətəndaşın hüquqları inzibati və məhkəmə təminatı olmalıdır. Yəni, bu nə deməkdir? Yəni, hər bir vətəndaş məhkəməyə müraciət edirsə, onun məhkəmə tərəfindən qanun olaraq verilmiş səlahiyyət çərçivəsində ədalətli və çəkişmə prinsipinə əsaslanaraq araşdırılmasını təmin etməlidir. Misal deyəcəm, bugün Azərbaycan Respublikası məhkəmələr və hakimlər haqqında qanunun 13-cü maddəsinə baxdıqda, orada göstərilir ki, məhkəmə çəkişməsini hakimlər çəkişmə prinsipinə əsasən təmin etməlidir. Və eyni zamanda həmin qanunun 18-ci maddəsində göstərilir ki, həmin məhkəmə demək, prosedur qanunvericinin tələblərinə uyğun aparılmalıdır. Çünki cinayət prosedur qanunvericinin, biz bilirik, 32-ci maddəsində çəkişmə prinsipi təsbit olunmuşdur. Mülki prosedur məcəllənin 9-cu maddəsində çəkişmə prinsipi təsbit olunmuşdur. Yəni, ona qeyd edir ki, yəni qanunlarımız ki, yəni məhkəmə, hakim tərəfindən məhkəmədə işə baxılarkən çəkişmə prinsipinə istinad olunmaq, yəni çəkişmə prinsipi təmin olunmaqla bir də hakim məhkəmə haqqında qanunun 99-cu maddəsi göstərilir ki, hakimlər qərəzsiz, ədalətli olaraq həmin məhkəmədə, yəni belə desək, arbitr rolu oynayaraq
çəkişmə tərəflərinin təqdim etdiyi sübutlar əsasında, yəni həmin tədqiq olunmuş sübutlara əsasən, demək, müşavirə otağında qanunlara və daxili namına əsaslanaraq qərar verməlidir. Yəni, qeyd edim, bugün həqiqətən, yəni artıq son zamanlar bilirsiniz ki, məhkəmə hakimiyyəti ilə bağlı, yəni islahatlardan bağlı, yəni fərman da verilib və bugün Azərbaycan Respublikasında məhkəmələrdən yəni, vətəndaşların narazı kütlənin sayının artması buna belə desək zəmin yaratdı. Və bir də əlavə onu qeyd edəcəm ki, Avropa İnsan Hüquqları Konvensiyasının 8-ci maddəsi üzərində pozuntular var. Yəni burada şəxsi həyata və mənzilə hörmət hüququndan söhbət gedir. Sizə mən bir məlumat verim. 2008-ci ildən bu günə qədər bilirik ki, Bakı şəhərində yəni Qış Parkı deyilən ərazidə, yəni Füzuli küçəsində və sonra Sovetski deyilən ərazidə mənzillərin, yəni belə desək, vətəndaşların mülkiyyət hüququ olan mənzillərin sökülməsi, yəni özbaşına sökülmə halları baş verirdi. Mən qeyd edim ki, həm Füzuli küçəsində, həm Sovetski deyilən ərazidə bir çox vətəndaşların hüquqlarını mən məhkəmədə, inzibati məhkəmələrdə müdafiə etmişəm. Amma təəssüflər olsun ki, bu gün həqiqətən inzibati prosessual məcəllənin 2-ci maddəsində göstərilir ki, yəni inzibati mübahisənin aidiyyəti ilə bağlı. Amma təəssüflər olsun ki, mən elə hallara rast gəlirdim. Yəni belə desək, Yasama rayon icra hakimiyyəti tərəfindən vətəndaşın mülkiyyət hüququna, yəni belə desək, məhdudlaşdırma ilə bağlı inzibati məhkəməyə, inzibati iqtisad məhkəməsinə müraciət edirlər ki, bu yaxınlarda olmuşdu belə bir hal. Vətəndaşın, demək, mülkiyyət hüququ ləğv edilmədən, yəni orada göstərilir ki, tələbdəki, iddia tələbindəki vətəndaşa 360 min manat kompensasiya verilməklə mənzildən çıxarılmaq. Yəni, təsir olsun ki, bu inzibati prosessual məcəllənin qeyd etdim, 2-ci maddəsində zidd olan bir tələbdir, iddia tələbdir. Yəni, orada göstərilir ki, yalnız vətəndaşlar inzibati orqanlara, onların hərəkət və hərəkəsinə, qərarlarına qarşı inzibati iqtisadi məhkəmələrə müraciət etmək hüququnu müəyyən edir. Lakin inzibati orqanın vətəndaşa qarşı hər hansı bir inzibati iqtisadi məhkəməsinə müraciət etmək hüququ orada təsbit olunmayıbdır. Təsir olsun ki, həmin qanuna zidd, belə desək, qanunsuz, əsassız iddia tələblərini məhkəmədə hakimlər icraata götürmüşdür. Yəni, bax, belə bir pozuntular var. Yəni, ona görə hesab edirəm ki, Azərbaycan Respublikasında, yəni bizim mülki məcəllənin 152-ci maddəsində müvafiq olaraq vətəndaşların mülkiyyət hüququ təsbit olunmuşdur və bu qorunan hüquqdur. Eyni zamanda Azərbaycan Respublikasının Konstitusiyasının 12-ci maddəsi, 26-cı maddəsinə əsasən də dövlətin ən ali məqsədlərindən biri vətəndaşların hüquq və azadlıqlarının təmin olunması və onların yüksək həyat səviyyəsinin yaxşılaşdırılmasına xidmət etməkdir. Amma təəssüflər olsun, biz bir çox hallarda görürük ki, dövlətin təmsil etdiyi qurumlar vətəndaşların mülkiyyət hüququna müdaxilə edir. Yəni, bu öz-özlüyündə Avropa İnsan Hüquqları Konvensiyasının birinci, yəni bir saylı protokolunun, mülkiyyət hüququnun qorunmasının və protokolun pozuntusudur. Yəni, bununla bağlı Avropa Məhkəməsinə kifayət qədər şikayətlər gedib, orada pozuntular tapılmışdır. Və sonra qeyd edim ki, Azərbaycan Respublikasında yəni həmin Avropa İnsan Hüquqları Konvensiyasının 11-ci maddəsinə müvafiq olaraq belə desək, yığıncaqlar və birləşmə hüququ təsbit olunmuşdur. Yəni hər bir Azərbaycan vətəndaşının birləşib bir neçə vətəndaş hər hansı bir qeyri-hökumət təşkilatı yaratmaq hüququ var, partiya yaratmaq hüququ var və orada təmsil etmək hüququ var. Təsəvvür olsun, bizdə baxsaq, yəni son illərdə olan nəticələrə qeyri-hökumət təşkilatlarının qeydiyyatı proseduru çox çətinləşib. Eyni zamanda partiyalardan bağlı olan məsələlər çox çətinləşibdir. Amma mən hesab edirəm bu belə olmamalıdır. Bunun özü özlüyündə dediyim kimi Avropa İnsan Konvensiyasının 11-ci maddənin pozuntusu olmaqla yanaşı, yəni vətəndaşın hüquqların məhdudlaşdırılmasıdır. Mən Avropadan bir misal deyəcəm. Məsələn, Almaniyada, yəni Almaniya xalqı həmişə deyir ki, biz Almaniyanın inkişaf etməsində qeyri-hökumət təşkilatlarını borçluyuq. Çünki Avropada qeyri-hökumət təşkilatları var ki, fəaliyyət göstərir. Yəni, misal üçün, yaşıllaşdırma, ekologiyanın təmizlənməsində, hətta vətəndaşların hüquqlarının maariflənməsi istiqamətində, vətəndaşları fərdi olaraq maarifləndirmə istiqamətində qeyri-hökumətlər fəaliyyət göstərir. Amma bizdə isə təsəvvür olsun ki, buna imkan yaradılmır. Mən istərdim ki, bəli, bu sahədə də şəffaflıq mövcud olsun. Bu sahədə də yəni cəmiyyətin inkişafına töhfələr verəcək partiyaların, qeyri-hökumət təşkilatlarının qeydiyyatdan keçməsinə yəni şərait yaradılsın. Və sonra qeyd etdim, yəni bizim Azərbaycan Respublikasında məhkəmə hakimiyyətində yəni son zamanlar bilirsiniz ki, yəni prezident artıq bu məsələni öz nəzarətinə götürübdür və bununla bağlı artıq fərman da imzalayıbdır. Nədən irəli gəldi? Bu artıq bizim Azərbaycan Respublikası məhkəmədə mən təcrübədən qeyd edirəm. Yəni hakimlər prosedur qanunvericiliyin tələblərini demək olar ki, bir çox hallarda pozurlar. Misal üçün qeyd edəcəm, protokollar saxtalaşdırırlar və protokollara, məhkəmə iclas protokollarına təhrif olunmuş informasiya yerləşdirirlər. Bilirsiniz, bunun da səbəbi nədir? Çünki bizim həm mülki prosessual məcəllədə, həm cinayət prosessual məcəllədə yəni təsbit olunmayıbdır ki, Azərbaycan Respublikasında məhkəmə
çəkişmə prinsipinə əsasən məhkəmə qurulmalı və məhkəmənin bütün iclasları video və audio yazılar aparılmalıdır. Bu yoxdur. Yəni mən qeyd edim ki, mən təcrübədən deyəcəm, istər bütün bir çox məhkəmədə mən bütün protokollarla tanış olmaq üçün müraciət edirəm. Qanunda göstərilir ki, məhkəmə iclas protokolları 10 gün ərzində hazırlanmalı və 3 gün ərzində təqdim edilməlidir. Tərəflər tanış olub qeydlər aparmalıdır. Təsəvvür olsun ki, yəni bu saxtalaşdırmaya xidmət edən məsələdən biri odur ki, yəni biz vəkil olaraq, bir tərəf olaraq qeyd aparırıq, götürə bilirik, amma həmin protokolun surətini götürə bilmirik. Qanun qadağan etmir. Yəni qanunda belə bir imperativ norma yoxdur ki, protokol surəti tərəfə verilməməlidir. Amma təəssüfən hakimlər bundan sui-istifadə edir, bir çox hakimlər. Yəni bizim vicdanlı hakimlər də var. Amma bir çox hakimlər bundan sui-istifadə edir və bizə həmin protokol surətini vermir. Niyə vermir? Çünki sonda məhkəmə iclasının son protokollarını hazırlama vaxtı hakim öz hökmünü əsaslandırmaq üçün, yəni belə desək, mülki prosessual məcəllənin 217-ci maddəsinin tələbinə riayət etməkdən yayınmaq və bir də cinayət prosesinin 349-cu maddəsi var. Orada da göstərilir ki, hakim yalnız qərarlarını məhkəmə istintaqı zamanı tədqiq olunmuş sübutlara istinadən qərar verməlidir və ya da hökm verməlidir. Onlar da nə edir? Götürə protokolda məhkəmə iclasında olmayan şeylər. Yəni mən misal üçün məhkəmədə təqsirləndən şəxsə və yaxud da şahidlərə zərər çəkənə verdiyim suallar, aldığım cavablar, yəni ədalətin üzə çıxarılmasına xidmət edir, lakin bunları mən protokolda gedib görə bilmirəm. Çünki hakim tərəfindən protokollar öz istədiyi kimi təhrif olunur, informasiyaya daxil olunur və bunun da bir məsələn qeyd edəcəm. Əsas köhlü səbəblərindən biri nədir? Mən həmişə bunu təklif etmişəm, edirəm və edəcəm də. Bugün Azərbaycanda hakimlərin toxunmazlıq hüququ götürülməlidir. Niyə? Çünki bizim Konstitusiyanın 128-ci maddəsinə baxdıqda orada göstərilir ki, hakimlərin toxunmazlıq hüququ var. Hakimlər yalnız qanuna müvafiq olaraq cinayət məsuliyyətinə cəlb orada göstərilən halda cinayət məsuliyyəti, yəni cinayət başında yaxalandığı anda lakin yalnız cinayət məsuliyyətinə cəlb oluna bilər. Onu da biz necə edə bilərik? Məsələn, hakim müşavirə otağında və ya öz otağında qərar qəbul edir. Protokol təhrif edir və yaxud hansısa bir saxtalaşdırma aparır. Biz onu aşkar edə bilmirik. Çünki bizim o hissiyə girəcək hüququmuz yoxdur bir vəkil olaraq. Amma mən hesab edirəm ki, sonra demə, məhkəmələr və hakimlər haqqında qanunun 101-ci maddəsi orada yenə göstərilir ki, hakimlərin toxunmazlıq hüququ var. Mən hesab edirəm ki, məhkəmə və hakimlər haqqında qanunun 101-ci maddəsi ümumiyyətcə çıxarılmalıdır. Yəni hakimlərin toxunmazlıq hüququ mən qeyd edim ki, yəni bir 5 illik. Yəni çünki bu gün Azərbaycanda olan vəziyyətə görə, bizim mentalitetə görə, yəni ümumiyyətcə, hüquq düşüncəsinə görə bugün hakimlərin əksəriyyəti toxunmazlıq hüquqlarından sui-istifadə edirlər. Belə desək, hətta bilə-bilə mən hesab edirəm ki, yalan qərarlar, qətnamələr, qərardatlar qəbul edirlər. Və diqqətinizə çatdırım ki, bizim Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 295-ci maddəsi var. Burada göstərilir ki, hakimlər ümumiyyətcə, bilə-bilə yalan qərar, yalan qərardad, yalan qətnamə çıxarmaya görə məsuliyyətə cəlb olunmalıdırlar. Yəni orada göstərir 5000 manatdan 8000 manata cərimə var, 3 ilə qədər azaddan həbs etmə və sonra eyni əməllər olarsa, əməllərlə, yəni qəbul etdiyi hökm ağır nəticələrə səbəb olduğu halda artıq demək orada 5 ildən 8 ilə qədər azaddan məhrum etmə cəzası müəyyən. Amma baxın, bu günə qədər Azərbaycanda biz statistik bir sorğu verib alsaq, görə bilmərik hansısa hakim bu gün həmin cinayət məcəllənin 295-ci maddəsinə müvafiq olaraq hansısa bir cəza alsın. Yoxdur. Sonra bəzən mənə sual verirlər ki, siz vəkil olaraq bilirsiniz ki, bu günə qədər Avropa Məhkəməsinin Azərbaycan hakimlərinin qəbul etdiyi qərarların bir çoxunda pozuntular tapır. Öncə qeyd etdim, Avropa İnsan Hüquqları Konvensiyası istər 3-cü maddəsi üzrə, istər 5-ci maddəsi üzrə, istər 6-cı maddə, istər 8-ci maddə, istər 11-ci, 13-cü maddə üzrə pozuntular tapılır. Və sual çıxır, yəni bu pozuntular varsa, onda hakimlər niyə cəzalanır? Bax, məhz o cəzasızlıq mühiti yarandığına görə bugün hakimlər istədikləri qərarı qəbul edir. Yəni, vətəndaşın, belə desək, qanun olaraq vermiş hüquqlarının əldə olunması üçün ümid yeri olan müraciət edir məhkəməyə və yaxud da hüquq mühafizə orqanına və sonda vətəndaş hüquqlarının təmin olunmamasını gördükdə, yəni dövlətdən artıq narazı düşür. Yəni, açıq, mən bir Azərbaycan Respublikasının vətəndaşı olaraq, bir vəkil olaraq istəmirəm ki, mənim vətəndaş, bizim ölkənin vətəndaşları, yəni bizim dövlət qurumlarına inamsızlıq yaransın. Yəni dövlətlə vətəndaş arasında məsafə uzanmasın. Yəni belə desək, əksinə vətəndaş dövlətinə inamı olmalıdır. Vətəndaşın dövlətə inamı olmayanda, bəli, xarici qüvvələr, digər qurumlar məhz o vətəndaşları müvafiq yollarla ələ alırlar. Yəni, mən həmişə bunun əleyhinəyəm bir vətənpərvər insan kimi. Mən istəmirəm ki, mənim ölkəmin qəbul məhkəməsi tərəfindən qəbul olunmuş qərarlar gedib Avropa məhkəməsində hansısa pozuntu ilə və həmin pozuntuların nəticəsində inanın ki Azərbaycan hökumətindən yəni belə desək milyonlarla euro təzminatlar alınır. Bu lazımdırmı bizə? Yox. O nədən irəli gəlir? Bəli, işinə məsuliyyət yanaşan, peşəsinə hörmətsizlik edən, bəzi korrupsiyalaşmış, yəni belə desək rüşvətə meylli olan hakimlərin ucbatından və yaxud da hüquq mühafizə orqanlarının, istintaq orqanlarının bəzi belə desək üzüqara, yəni
olan müstəntiqləri, prokurorları, yəni ucbatından bizim dövlətimizin imici Avropada belə desək aşağı düşür. Yəni o görə mən hesab edirəm ki, bəli, pozuntu var və bu pozuntu ilə də bağlı müəyyən işlər görülməlidir. Ramil bəy, prezidentin 3 aprel fərmanı oldu məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi ilə bağlı. Necə düşünürsünüz? Bu ümumiyyətlə bu fərmana münasibətiniz və həmin fərmandan sonra bəzi məhkəmədə məhkəmə hakimlərinin töhmət alması halları oldu. Sizcə bu görüntü xarakteridir yoxsa doğrudan da fərmanın icrasına başlanılıb? Mən qeyd etdim. Qeyd etdiniz o fərmanı. Bəli, yəni prezident öncə də qeyd elədim. Artıq özü də gördü ki, yəni artıq məhkəmə hakimiyyəti orqanına vətəndaşların bəli etirazı artır, vətəndaşların inamı azalır. Ümumiyyətcə eyni zamanda hüquq mühafizə orqanlarından bağlı eyni şeyi demək olar. Yəni prezident bəli 3 aprel 2019-cu il tarixdə demək, məhkəmə hüquq islahatı, dərin islahatların aparılması ilə bağlı, yəni bu sistemdə dərin islahatların aparılması ilə bağlı fərman imzaladı. Çox gözəl fərmandır. Yəni mən həqiqətən alqışlayıram bu fərmanı. Mən fərmana baxdıqda orada bir çox şeylər, yəni tövsiyə olunur müvafiq orqanlar qarşısında ki, misal deyəcəm, bugün Azərbaycan Respublikasında həqiqətən o fərmanda da qeyd olunur, alternativ müstəqil ekspertiza qurumlarının yaranmasına böyük ehtiyac və zərurət var. Niyə? Çünki Azərbaycan Respublikasında bugün ekspertiza idarələri bildiyimiz kimi dövlətin müvafiq qurumlarının tabeliyindədir. Yəni bu ekspertizanın qərəzli belə desək verilməsi hallarına şərtləndirir, gətirib çıxarır. Mən hesab edirəm, bəli, prezident düz tövsiyə edir ki, orada mütləq, yəni müstəqil ekspertiza qurumları yaranmalıdır. Yəni vətəndaş dövlətin müvafiq qurumları nəzdində olan ekspertiza rəylərinə narazı olduğu halda müstəqil ekspertiza təyin edilsin, müstəqil ekspertizanın rəyi məhkəmə təqdim edilsin və məhkəmə onu da müzakirəli şəkildə qiymət versin. Və ikinci məsələ, mən misal üçün deyəcəm, bugün həqiqətən mənim icraatımda bir iş var. Yəni bir saylı psixiatriya xəstəxanasında ixtisaslaşmış məcburi müalicə, yəni tibbi müalicədə yerləşdirilmiş şəxs 5 ildir orada saxlanılır və hətta məhkəmənin qərarı ilə, Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə stasionar müalicəyə yerləşdirilən şəxs, yəni belə desək, oradan çıxara bilmir valideyn. Yəni niyə? Çünki məhkəməyə müraciət olunur, yəni stasionar müalicədən ambulator müalicə keçirməklə bağlı icazə ilə müraciət olunur. Bu müraciət əsasında həmin psixiatriya xəstəxanası tərəfindən demək, rəy hazırlanır və rəyi də həmin psixiatriya xəstəxanasının təəssüflər olsun ki, tərkibində yerləşən bir ekspertiza qurumu tərəfindən, birbaşa həmin demək, xəstəxananın demək, rəhbərinə tabi olan qurum tərəfindən həmin rəy təsdiqlənir, göndərilir məhkəməyə. Yəni artıq biz tərəf olaraq, belə desək, aciz qalırıq. Məhkəmə də götürür həmin ekspertiza rəyini və həmin o komissiyanın rəyini təsdiqləyir, vətəndaşın, belə desək, həmin stasionardan, ambulatora və yaxud da ciddi, yəni ixtisaslı rejimdən ümumi rejimə keçilməsi ilə bağlı bizim hüquqlar məhdudlaşdırılır. Yəni mən hesab edirəm ki, yəni burdan səmimi deyirəm, mən bizim prezident İlham Əliyevə də müraciət edirəm. Həqiqətən bu ekspertiza məsələsi ilə bağlı məsələ diqqətə götürülməlidir. Yəni mən çox xahiş edirəm ki, xüsusən də bir saylı psixiatriya xəstəxanasında olan məsələlər diqqətə götürülməlidir. Yəni orada inanın ki, bir çox insanlar əziyyət çəkir. Məhz o qərəzli ekspertiza rəylərinin ucbatından. Ona görə hesab edirəm ki, bəli, fərmanda ona qiymət verilmişdir və eyni zamanda fərmanda göstərilir ki, məhkəmə iclaslarının öncə də qeyd etdim. Video çəkilir. Bəli, video və audio yazılar. Orada demək, audio yazıdan söhbət, amma video yazıların da aparılmasına böyük zərurət var. Qeyd etdiyim ki, yəni hakimlər tərəfindən protokolların saxtalaşdırılması və təhrif olunan informasiyanın yerləşdirilməsinin qarşısı alınacaqdır. Və mən hesab edirəm ki, yəni hakimlərin toxunulmazlığı hüququ götürüldükdən sonra hakimlər əgər o protokolları və qeyd etdim ki, mən çox istəyirəm ki, bizim müvafiq qanunvericiliyə dəyişikliklər olunmaqla, yəni orada imperativ qaydada göstərilsin ki, bəli, məhkəmə iclas zallarında, həm cinayət mühakimə icraatında, həm mülki icraatda, indi bizdə qanunvericidə mülki prosessual məcəllənin 272-ci maddəsini təsbit olunub, iqtisadi mübahisələrdə, bəli, audio və video yazılar aparılır. Amma mən istərdim ki, inzibati işlərdə də, dediyim ki, cinayət mühakimə icraatında da və eyni zamanda mülki mühakimə icraatında da bunlar aparılsın. Bu nə üçün bizə fayda verəcək? Yəni biz vəkillərə xüsusən. Biz həmin protokolun saxtalaşdırılmasını biz aşkar edəcəyik və biz apellyasiya şikayəti müddətinin şikayəti zamanı həmin video və audio yazılan diskləri tələb edəcəyik. Apellyasiya şikayətinə qoşulacaq olar. Apellyasiya məhkəməsi biz sübut edəcək ki, bəli, mən birinci instansiya məhkəməsində filan saatda, filan dəqiqədə, filan sualı vermişəm hal şahidinə. Hal şahidi mənə bu cavabları verir. Bəli, biz video görəndə onu görəcəyik və protokolun saxtalaşmasını aşkar edəcəyik. Və bununla da biz artıq belə desək hakimlər barəsində müvafiq qeyd etdiyim cinayət məcəlləsinin 295-ci maddəsinə müvafiq bir tədbir görülməsinə imkan yaranacaq. Yəni bu çox yaxşı olar. Və sonra qeyd etdim ki, həmin fərmanda bir yaxşı hal var ki, biz bildiyiniz kimi biz vəkillər, yəni
vəkillər kollegiyası tərəfindən, yəni bizim məhkəmələr tərəfindən eyni zamanda cinayət məhkəmə icraatında olan təqsirləndirilən və şübhəli şəxslərə dövlət hesabına, yəni vəkillər təqdim olunur, buna təyinatla, yəni vəkillərin iştirakı deyilir. Yəni burada artıq biz dövlətlə müqavilə bağlanır. Bizim hər bir iştirak saatımıza görə 6 manat dövlət tərəfindən pul ödənilir. Əvvəl bu problemlər var idi. Məsəl üçün, biz işlərə çıxırdıq. Mən özüm, məsəl üçün, bir il bundan öncə işlərə çıxmışdım. Bugünə qədər biz o pulu ala bilmirdik. Niyə? Çünki prosedur belə idi ki, həmin vəsait dövlət büdcəsindən, müvafiq icra hakimiyyətlərinin büdcəsinə köçürülürdü. Biz icra hakimiyyəti məhkəmənin həmin bizə yazılacaq pulla bağlı qərarı icra hakimiyyəti təsdiq etməli idi. Maliyyə idarəsi tərəfindən o pul bizim təmsil olduğumuz vəkil bürosunun hesabına köçüb. Ondan sonra biz o pul verilməli. Bu uzun proses idi. Amma çox xoş aldı ki, həmin fərmanda, yəni 3 aprel 2019-cu il prezidentin fərmanında, məlum fərmanında artıq o məsələyə də toxundu ki, yəni artıq o dövlət hesabına çıxan vəkillərə ödəniləcək vəsait birbaşa Azərbaycan Respublikasının dövlət büdcəsindən bizim vəkillər kollegiyasının büdcəsinə ödəniləcək. Artıq bu çox yaxşı olacaq. Yəni vəkil çıxdı, yəni işini gördü, hüquqi yardımını həyata keçirtdi. Bilirsiniz, bizim Azərbaycan Respublikasının Konstitusiyasının 61-ci maddəsinə müvafiq olaraq, yəni hər bir vətəndaşın yüksək keyfiyyətli hüquqi yardım almaq hüququ təmin olunur. Və həmin hüquqdan da irəli gəlir, biz vəkillər, yəni vəkillər kollegiyası təmsil olunmaqla, biz vəkillər həmin dövlət hesabına işlərə çıxırıq və orada hüquqi yardımı həyata keçirir. Bizə də o vəsait, yəni Nazirlər Kabinetinin müvafiq qərarına görə, hər sahədə görə 6 manat pul ödənilir. Bəli, dövlət büdcəsindən prezidentin yəni tövsiyə etdiyi kimi, göstərdiyi kimi, yəni fərmanda göstərdiyi kimi o vəsait bizim vəkillər kollegiyasının hesabına köçsə, bizim artıq maliyyə müstəqilliyimiz yaranacaq. Biz sərbəst olaraq işimizi görəcəyik və məhkəmənin qərarı ilə bizə tutulacaq, veriləcək pul məbləği göstəriləcək. Həmin qərar bizə vəkillər kollegiyası müvafiq qurumuna təqdim edib o vəsaiti alacaq. Bu cəhətdən çox yaxşı olur. Bir də hakimlərin o müstəqillik məsələsinə toxunulmuş həmin fərmanda. Bəli, hakimlərin müstəqillik məsələsi önəmli bir məsələdir. Yəni hakim müstəqil olmalı. Müstəqil və ədalətli olmayan hakim ədalətli qərar qəbul edə bilməz. Yəni effektiv qərar qəbul edə bilməz. Və mən bir də nəyi deyirəm? Bax, qərardan söhbət düşdü. Yəni bu gün bizim məhkəmələrin qəbul etdiyi qərarların icra mexanizmi çox zəifdir. Misal üçün mən son günlər mətbuatdan oxudum. Bizim hörmətli ədliyyə naziri, yəni Fikrət Məmmədov tərəfindən 46 icra məmuru işdən azad edilmişdi. Yəni bunlar həqiqətən icra proseduru bizim ölkədə, yəni Azərbaycan Respublikasında icra və probasiya şöbələri var rayonlar üzrə. Həmin şöbələrdə həqiqətən vəziyyət çox yaxşı deyil. Niyə? Çünki mən hal-hazırda icraatımda işlər var. 2016-cı ilin qərarları bu günə qədər icra olunmur. Amma onu qeyd edim ki, icra haqqında Azərbaycan Respublikasının qanununun 8-ci maddəsində göstərilir ki, icra vərəqəsi icra məmuruna daxil olduğu andan, yəni gündən 3 gün ərzində icraata başlamaq üçün qərar qəbul etməlidir. Həmin qərar deyir, qəbul olduğu andan 1 gün ərzində tərəflərə, tələbkara, borçluya, məhkəməyə və müvafiq orqanlara göndərilməlidir. Bu edilirmi? Edilmir. Səmimi deyirəm. Bu gün icra və probasiya şöbələrinin icra məmurlarının əksəriyyətində bu pozuntulara yol verir. Yəni 2016-cı ilin məhkəmə qərarı bu günə qədər icra olunmur. Mən o günü yaxınlaşmışam icra məmurunun yanına və bildirirəm ki, siz mənə bu icra vərəqəsindən bağlı həyata keçirilən icra tədbirlərinə dair bir hesabat verin. Yoxdur, heç nə etməyibdir. Yəni bu artıq bilirsiniz nə deməli? Yəni vətəndaş məhkəmə qaydasında öz hüquqlarını təmin edir. Həmin təmin olunmuş hüquqları icra olunmur. Bu artıq xəyali hüquqa çevrilir. Yəni bununla bağlı ciddi işlər görülməlidir. Yəni icra və probasiya şöbələrində həqiqətən icra məmurlarının məsuliyyəti artırılmalıdır. Və işinə məsuliyyətli insanlar cəlb olunmalıdır. Yəni vətəndaşlar incidilməməlidir. Yəni vətəndaş baxın. Qeyd etdim. Yəni inzibati orqanlar tərəfindən qeyd etdim, mərkəzi icra hakimiyyəti orqanı olan Daxili İşlər Nazirliyinin müvafiq polis idarələri, şöbələri, bölmələri və prokurorluğun müvafiq idarələri tərəfindən belə desə incidilirsə, narazı salınırsa, eyni zamanda məhkəmələrdə bəzi hakimlər tərəfindən narazılıq salınırsa, eyni zamanda icra mexanizmində məhkəmə qərarlarının icra proseduru zamanında incidilirsə, yəni bu olmaz, yol verilməzdir. Yəni vətəndaş hüquqlarını, yəni qanunla ona verilmiş, bugün bizim qanunverici hakimiyyət orqanı tərəfindən qanunlar qəbul edilir və həmin qanunlar vətəndaşlara hüquqlar verir və vəzifələr müəyyən edir. Əgər vətəndaş öz hüquq və vəzifələrindən sərbəst istifadə edə bilmirsə, yəni hansı demokratik cəmiyyətin qurulmasından biz danışa bilərik, hansı vətəndaş cəmiyyətinin inkişafından danışa bilərik. Və mən misal deyəcəm, yəni Azərbaycan Respublikasında bir mən qüsuru da qeyd edəcəm. Yəni bu qeyd etmək özümə borc bilirəm bir vətəndaş olaraq, bir vəkil olaraq. Bu gün biz bilirik qanunverici hakimiyyət orqanı tərəfindən qanunlar qəbul edilir və qanunların icrasında nəzarət mexanizmi yoxdur. Bu gün Azərbaycanda biz araşdırsaq 5-6 il öncə bəli var idi Milli Məclisdə hansı bir mən məlumatım var ki, orada bir qurum var idi. Bu gün o yoxdur.
Bəli, qanunların icrasına nəzarət mexanizmi formalaşmalıdır. Və bu mexanizm çox müstəqil bir qurum olmalıdır. Ya bu birbaşa prezidentə tabi olmalıdır, ya da bir müstəqil qurum olmalıdır ki, bu qanunların icrasına, bilirik ki, qanunların icra edən qurumlar, Daxili İşlər Nazirliyi, yəni Mərkəzi İcra Hakimiyyəti orqanları, bunun tərkibində prokurorluq orqanlarıdır, Daxili İşlər Nazirliyinin orqanlarıdır, sonra Ədliyyə Nazirliyinin orqanlarıdır, bunlar icra edən qurumlardır. Amma bu icra mexanizmini nəzarət edən qurum yoxdur, mütləq olmalıdır. Çox sağ olun. Ramil bəy, bir az siz də qeyd etdiniz işgəncə halları. Tez-tez cəza çəkmə müəssisələrindən işgəncə hallarının olduğu barədə xəbərlər gəlir və eyni anda penitensiar xidmət bu xəbərləri təksib edir. Ümid yeri olaraq ombudsman aparatı da Ədliyyə Nazirliyinin dediyini təkrar edir. Sizcə bunun qarşısını almaq üçün, şəffaflığı təmin etmək üçün nə eləmək olar? Mən onu qeyd edeyim. Yəni, qeyd etdiniz o qurumların adını, yəni penitensiar xidmət və ombudsman aparatını. Mən qeyd edim bir vəkil olaraq ombudsman aparatının bugünkü fəaliyyəti mən qənaət bəxş deyil. Mən razı deyiləm bir vəkil olaraq. Mən dəfələrlə müraciət edirəm. Eyni standart cavablar verilir. Bir çox hallarda yazırlar ki, bu bizim işgəncə faktı ilə bağlı, yəni xüsusən də dövlət orqanlarının vətəndaşa qarşı törətdiyi işgəncə faktı ilə müraciət edirəm. Yəni birbaşa olan vəzifələrinə daxil olan işlərdən cavab gəlir ki, bu bizim vəzifə sahəsinin daxil deyil. Yəni standart cavablar verilir. Və nə deyim, mən o psixiatriya ilə bağlı misal gətirdim. Həmin bir saylı psixiatriya xəstəxanasında olan proseslə bağlı, yəni öz başlanğıclarla bağlı mən ombudsman aparatına müraciət etdim. Və orada göstərdim ki, komissiya yaradılsın. Həmin bir saylı psixiatriya xəstəxanası, Respublika psixiatriya xəstəxanasında komissiya araşdırmaları aparılsın. Həmin komissiyanın içində mən vəkilin də iştirakı təmin edilsin. İnanın ki, yəni bir real iş görülmədi. Yəni, bu artıq qeyd etdiyiniz kimi vətəndaşın ümid yerlərindən biri olan, yəni vətəndaşın hüquqlarının müdafiəsi istiqamətində bizim dövlət büdcəsindən kifayət vəsait ayrılan, belə desə, insan hüquqları üzrə müvəkkil dediyimiz ombudsman aparatının işlərindən biri budur. Amma təəssüf olsun ki, fəaliyyətsizdirlər, qeyd edim. Sonra qeyd etdiniz ki, işgəncə faktları ilə bağlı. Mən qeyd edim, son dövrlər, bunu səmimi deyəcəm. Yəni, penitensiar xidmətin səlahiyyətinə verilən andan sonrakı dövrdə yəni, penitensiar xidmətdə işgəncə faktları, mən deyərdim ki, yox dərəcəsində, mən səmmi deyirəm bunu, amma işgəncə faktları harada aşkar olunur? Ən çox, demək, hüquq mühafizə orqanlarından biri olan, yəni polis orqanlarının müvəqqət saxlanma yerlərində. O, bizim Cinayət Prosedur Cəzasının 148-ci maddəsinə müvafiq 48 saat həmin şəxsləri, şübhəli şəxs qismində olsun, təqsirləndirilən şəxs qismində həmin müvəqqət saxlanma yerlərini saxlamaq hüquqları var, həmin o qurumların, polis orqanlarının və ya da prokurorluq orqanlarının. Həmin müddətdə bəli, işgəncə faktları verilir. Hətta deyim, məndə təcrübədə bir məsələ olmuşdu ki, şəxsə işgəncə verilmişdi, şəxsi penitensiar xidmətə aparıb polis orqanları təhvil verəndə, penitensiar xidmət tərəfindən həmin işgəncə izləri aşkar edilmişdi, o qəbul edilməmişdi. Bu çox xoş aldı. Mən səmimi deyirəm, mən istəyirəm ki, el olsun həmişə. Çünki penitensiar xidmət qanuna müvafiq olaraq, yəni belə desək, şübhəli şəxsi və ya təqsirləndirilən şəxsi tutan orqan, yəni istintaq orqanı tərəfindən onlara təhvil veriləndə onun üzərinə tibbi baxış keçirilməlidir. Yəni, tibbi baxışla müəyyən olunsa ki, bunun üzərində işgəncə faktı var. O, onu ya protokollaşdırıb aktlaşdırılmalıdır, elə qəbul, ya da ki, həmin şəxslə bağlı yəni, qəbul etməmək hüquqları vardır. Yəni, bunu edirlər. Mən penitensiar xidmətdə səmimi deyirəm, çox gedib gəlirəm bizim həm Kürdəxanda olan tədrisxanaya, həm Şüvəlanda olan tədrisxanaya vəziyyət yaxşıdır orada. Yəni, orada mən müştərilərim də var kifayət qədər, hamısına da mən söhbətlər. Birinci mən müştəriyə sualım olur ki, burada sizi hansısa bir işgəncə faktı, mən bir şey deyəcəm sizə. Çünki Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü maddəsində göstərilir ki, işgəncənin qadağan olunması ilə bağlı tək fiziki zorakılıqdan, işgəncədən söhbət getmir. Yəni, orada psixoloji var, bir də ləyaqətin alçaldılması faktları var. Yəni, təhqir, digər məsələlər, onu misal üçün hətta tək hücrədə saxlama, yəni nə edə bilərlər? Misal üçün, bir tək kamerada saxlama və yaxud da tez-tez onu karsa dediyimiz o cəza növünə salma. Bu hallar şükür ki, yoxdur. Artıq o əvvəllər var idisə, amma mən son vaxtlar baxıram, yəni penitensiyarda kifayət qədər irəliləyişlər var, inkişaf var. Mən çox istərdim ki, bu bizim polis orqanlarının, istintaq orqanlarının müvəqqət saxlama yerlərində də olmasa. Mən bir misal deyəcəm, elə bu, yəni buradan irəli gəlir, yəni qeyd etdik. Bəzən elə olur ki, misal üçün, mən məhkəmələrdə işə qoşulanda görürəm ki, istintaq orqanı zamanı ilk, yəni şəxs həbsə alındığı andan işgəncə faktına məruz qalıbdır müvafiq orqan əməkdaşları tərəfindən. Onun barəsində həbs qəti imkan tədbiri seçilən zaman, həmin vəsadət və təqdimata baxılan zaman məhkəmədə hakim o bildirir ki, məni filan polis orqanı, filan əməkdaşları işgəncə məruz qalıb, döyüblər və yaxud da qorxudublar və ifadə alıbdılar, filan ediblər. Məhkəmə buna laqeyd yanaşır. Olmaz. Məhkəmə tərəfindən, yəni hakim
bunu aşkar edərsə, bununla bağlı ona məlumat verirlərsə, dərhal həmin o işgəncə faktının işi araşdırılması üçün prokurorluğa ayrıb göndərməlidir, bir qərarla. Yəni, bunu etmir, bəzi hakimlər bunu etmir. Amma edən hakimlər də, məsəl üçün, mən tanıdığım var, işinə məsuliyyət yanaşan hakimlər də, təəssüf olsun ki, işinə məsuliyyət yanaşan hakimlər də var. Mən hesab edirəm ki, Azərbaycan Respublikasını əgər biz istəyiriksə, ədalətli məhkəmə sistemini quraq və mən onu da qeyd edeyim ki, ədalətli məhkəmə sisteminin qurulmasından doğan çox yaxşı, yəni vətəndaşların yüksək keyfiyyətli hüquqi təminatını verəcək, bizim vəkilliyin üstün inkişaf edəcəkdir, səmimi deyirəm. Eyni zamanda ondan irəli gəlir Azərbaycan Respublikasında demokratik bir cəmiyyətin formalaşmasına zəmin yaranacaq, vətəndaş cəmiyyəti formalaşdırılacaq. Yəni, mən həmişə bunu deyirəm, azad vətəndaş kimdir? Mənə bəzən sual verirlər. Azad vətəndaş odur ki, o qanunluğuna verilmiş hüquq və vəzifələrdən sərbəst istifadə edə bilir. Bu artıq azad vətəndaşın çoxalması ölkədə vətəndaşlıq, yəni vətəndaş cəmiyyətinin, demokratik bir cəmiyyətin formalaşmasına inkişaf edir. Yəni, bunu etmək lazımdır. Mən son vaxtlar, yəni açığı deyim, peşəmlə əlaqədar olaraq, başqa məsələdən əlaqədar olaraq, mən çox regionlarda oluram, məhkəmlərdə iştirak edirəm, hüquq mühafizə orqanlarla, belə desək, prosessual münasibətlərdə oluram və mən bir şeyi həmişə düşünürəm ki, niyə axı belə olmalıdır? Niyə vətəndaş incidilməlidir? Niyə vətəndaşın qanunla ona vermiş hüquqları ona təmin olunmamalıdır? Vətəndaş süründürməsiyə məruz qalmalıdır. Vətəndaş müraciət edir aylarla, yəni biz vətəndaşların demək, informasiya əldə etmək hüququna dair, orada 10-cu maddə göstərilir ki, yəni məlumat əldə etmək hüququna dair qanunda göstərilir ki, vətəndaş müraciət edirsə 15 gün ərzində ona cavab verilməlidir. Hətta vətəndaş aidiyyəti üzrə müraciət etmirsə, həmin orqan onun ərizəsini aldığı gündən 5 gün ərzində onu aidiyyəti üzrə göndərməli və vətəndaşa məlumat verməlidir ki, sənin verdiyin ərizə, bizə ünvanladığın ərizə bizim aidiyyəti olmadığına görə biz onu göndərdik, məsəl üçün, baş prokuror. Vətəndaş bunu bilmir. Amma təəssüf olsun, müraciət edir vətəndaş. Aylardan, illərdən vətəndaşa cavab verilmir. Yəni, bu artıq vətəndaşa, belə desək, qanunla vermiş hüquqlarının pozulmasıdır. Yəni, bu olmamalıdır. Yəni, biz, səmimi deyirəm, mən bir çox Avropa ölkələrində və bir çox yerlərdə olunam. Yəni, bizim vətəndaşlar yəni, heç də onlardan geri qalın. İstər savadına görə, istər bacarığına görə. Sadəcə vətəndaşa o, belə desək, hüquqlarının təmin olunması, mühit şəraiti yaradılmalıdır. Mən hesab edirəm, bu fərmandan sonra, yəni müvafiq aidiyyatı qurumlar artıq, belə desək, məsuliyyəti yanaşacaq işlərinə, yəni dediyim məsələlərdən bağlı ciddi işlər görməyə başlayacaqlar. Əgər bu fərmandan sonra da, yəni bunlar məncə güclü nəzarətə götürülməli, bu icra mexanizmi hansı formada işlənməsi məsələləri güclü nəzarətə götürülməli. Qamil bəy, informasiya əldə etmə hüququndan danışdınız. Şəxsən özümün başıma gələn bir hadisəni istəyərdim qiymətləndirəsiniz. Məhkəmə aksiyanı çəkən zaman həbs olunmuşam və məhkəmə qarşısına çıxarılarkən nədənsə mənim jurnalist olduğum gizlənildi. Və mən bunu hakimə təqdim edəndən sonra ki, mən jurnalistəm, o mənə belə bir sual verdi. Siz aksiyanın qanunsuz və qanunlu olduğunu bilirdinizmi? Yəni bir jurnalist üçün aksiyanın qanuni və qanunsuz olmasını bilmək nə qədər vacibdir? Mən gözəl məsələyə toxundunuz. Mən həmişə deyirəm, yəni mən onu qeyd edirəm, bizim Azərbaycan Respublikasının Konstitusiyasının 49-cu maddəsində göstərilibdir ki, heç bir aksiya üçün, heç bir miting üçün icazə tələb olunmur. Orada göstərilir ki, məlumat verməklə. Yəni, bugün mən baxıram, yəni o müxalif partiyalar tərəfindən Bakı İcra Hakimiyyətinə müraciət olunur ki, icazə verilsin bunlara miting keçirməyə. Yəni, bunun hüquq əsası yoxdur. Niyə? Çünki Konstitusiya bir mənalı qeyd edir ki, məlumat verməklə sən miting keçirə bilərsən. Yəni, məlumat vermə nədir? Məlumatı verir Bakı İcra Hakimiyyətinə ki, Bakı Şəhər İcra Hakimiyyəti. Mən filan tarixdə, filan gündə, filan ərazidə mitingimi keçirəcəm və yaxud da yürüyüş keçirəcəm. Bu məlumatdan, bu icazəli, icazəsiz anlayışı o hakim kimdirsə sizin işinizə baxan, o sualı sizə verməməliyim. Yəni, jurnalistin vəzifə borçlarından biri işidir ki, hər hansı bir aksiyanı və qeyd etdim öncə də bizim Avropa İnsan Hüquqları Konvensiyanın 11-ci maddəsində birləşmək və yığıncaqlar hüququ. O nədir? Miting keçirmək, nümayiş keçirmək, filan məsələlər keçirmək və konvensiyanın 11-ci maddəsi qorunan hüquqdur. Siz də ilk öncə jurnalist olar. Jurnalistin də işi nədir? İnformasiya əldə etmək. Yəni, həmin informasiyanı cəmiyyətə ötürmək. Siz o vəzifənizlə əlaqədar həmin mitingdə iştirak etmişsiniz. Hətta hakimin dediyi kimi, o qanunsuz olsa belə,
siz heç bir məsuliyyətə cəlb olunmamalısınız. Bunun özü özlüyündə sizin informasiya əldə etmək hüququnuzun məhdudlaşdırılmasıdır. Və eyni zamanda sizin qeyd etdim, Avropa İnsan Hüquqları Konvensiyanın 6-cı maddəsində göstərilir ki, ədalətli məhkəmə araşdırması hüququ nədir o? Bizdə bəzən çoxları hesab edir ki, bu məhkəmə dövründə olan prosedurdur. Xeyr, ədalətli məhkəmə araşdırması hüququ vətəndaşın hüquq mühafizə orqanı tərəfindən, yəni bir polis nəfəri tərəfindən, sizin mitinqdə qolunuzdan ki tutduğu anlara ondan başlayır. Siz dərhal müdafiəçi ilə təmin olunmalısınız. Sizə nəyə görə tutulmağınız barədə, nəyə görə sizə qarşı ittiham və yaxud hansısa bir məsələ ilə bağlı bir ittiham irəli, iddia irəli sürülürsə, bununla məlumatlandırılmalısınız. Siz bilməlisiniz və sizin həmin anda yaxın qohumlarınıza məlumat vermək hüququnuz izah olunmalıdır. Sizə susmaq hüququnuz, sizə qeyd edim, şübhəli şəxs qismindəsinizsə, siz Cinayət Prosedurasının 90-cı maddəsinə, təqsirləndirilən şəxs qismindəsinizsə 91-ci maddəsinə müvafiq olaraq sizin hüquqlarınız izah olunmalıdır. Təsəvvür olsun ki, bax o da bizim bugünkü vəziyyətdə ölkəmizdə mən tək-tək istintaq orqanlarının belə vicdanlı əməkdaşları var ki, bunu izah edirlər və çoxları izah etmir. Mən müştərilərimlə görüşəndə birinci onu soruşam, sizə hansı hüquqlarınız izah olundu? Mən bir çox, misal üçün deyəcəm, Binəqədi polis idarəsində bir hal olmuşdu. Mən gəldim, şəxsi 8 saat müstəntiq otağında saxlayıb. Bunun özü, bəli, Avropa İnsan Hüquqları Konvensiyasının 5-ci maddənin pozuntusudur, azadlıq toxunulmazlığı hüququn pozuntusudur. Şəxs polis idarəsində daxil olursa, artıq onun hüquqları məhdudlaşdırılır. Şəxs daxil olduğu anla artıq konvensiyanın 5-ci maddəsinə demək çərçivəsində hüquqların qorunması mexanizmi başlayır işləməyə. Yəni 8 saat şəxsi polis idarəsində saxlanıb, telefonu əlindən alınıb, heç bir yaxın qohum ilə əlaqə yaradılmırsa, şəxsin artıq hüquqları məhdudlaşır. Yəni bu pozuntudur. Orada mən yaxınlaşdım, belə desək, hüquqlarını müdafiə etdim şəxsdən soruşuram, sizə hüquqların izah olundumu? Və müstəntiq tərəfindən təqdim olunur ki, güya izahın və qol çəkin. Mən müstəntiqə sual verdim ki, sizdən çox xahiş edirəm. Hansı hüquqları izah etmişsinizsə, onu bir mənə izah edin, görüm. Edə bilmir. Deyirəm, yaxşı, siz bilmədiyiniz hüquqları necə izah edə bilərsiniz mənim hüquqlarını qoruduğum, müdafiə etdiyim şəxsə? Və bu pozuntular var. Yəni şəxs dərhal hüquqlarla bağlı izah olunmalı. Yəni bu Avropada həqiqətən mexanizm çox yaxşı işləyir. Yəni şəxs saxlanılan andan ona hüquqları izah olunur. Yəni şəxs tutulduğu barədə, nəyə görə tutulduğu barədə dərhal özü məlumatlanmalı və yaxın qohumuna müraciət etməli və Avropa İnsan Hüquqları Konvensiyası məsələn 6-cı maddədə göstərilir və bir də Avropa İnsan Hüquqları Konvensiyasının prezident hüquqlarında göstərilir ki, şəxs, yəni həbsə alınmış şəxs tutulduğu andan öz seçdiyi vəkillə təmsil olunmaq hüququ var. Təsir olsun, bir çox hallarda müştərilər var, müştərilərim var ki, onlar həbs edilir və bildirir ki, mən vəkil Ramil Rüstəmovla təmsil olunmasını, hüquqlarımı qorunmasını, onu istəyirəm. Hətta nömrəmi də təqdim edir. Təsir olsun ki, istintaq orqanı bunu etmir. Etməlidir. Bu pozuntudur. Bu birbaşa vətəndaşın müdafiə hüququnun pozulmasıdır. Və sizin də o məsələdə qeyd etdiniz ki, mitinqdə sizi tutubdular və yastansın, bilmirəm, cəza veriblər, vermiblər, o cəza artıq qanunsuzdur. Yəni siz jurnalist öz fəaliyyətinizi həyata keçirirsiniz və buna görə də siz təqibə və təzyiqə məruz qalmamalısınız. Mülkiyyət hüququna toxundunuz və misal olaraq Sovetskini və Qış Parkını misal gətirdiniz. Söküntü işləri davam edir və insanların mülkiyyət hüquqları pozulur. Bundan sonra tamaşaçılarımıza hansı tövsiyələri verə bilərdiniz ki, belə bir halla qarşılaşsalar nə etsinlər? Onu qeyd edeyim. Yəni ilk öncə mən vətəndaşlara onu demək istəyirəm ki, yəni bu çox gözəl məsələyə toxundunuz. Əgər görsəniz elə bir hal sizə müraciət olunur ki, sizin mənzilinizə, yəni onu qeyd edeyim ki, qanunda elə bir şey göstərilməyib ki, hansısa bir icra hakimiyyəti qurumu tərəfindən bir komissiya təşkil edilsin, vətəndaşın mənzilinə qiymət qoyulsun və vətəndaşı beləcə mülkiyyət hüququnu xitam verilmədən, ləğv edilmədən, yəni qanuni əsaslarla ləğv edilmədən vətəndaş Mən sosial şəbəkələrdən, YouTube-dan bir neçə kadrlara baxmışam. Vətəndaş, yəni mülkiyyət hüququ olan mənzuldan polis gücü ilə götürülüb çölə atır və gözünün qarşısında. Şəxsən mənim başıma gələn. Həmin mənzillər sökülür. Bunun özü kobud pozuntudur. Bu, Avropa İnsan Hüquqları Konvensiyasının bir sayılı protokolunun və Azərbaycan Respublikasının qeyd etdiyim kimi, yəni mülki məcəllənin 152-ci maddənin pozuntusudur. Olmaz. Vətəndaşın mülkiyyət hüququ üç hüququ özündə cəmləşdirir. Biri, yəni sərəncam vermək hüququ, ikinci sahiblik hüququ, üçüncü istifadə hüququ. Onu heç bir halda məhdudlaşdıra bilməz hətta dövlət qurumu. Yalnız o halda dövlət ehtiyacları tələb olunarsa, bu da bizim dövlət ehtiyacı haqqında qanunda əvvəlki bizim mənzil məcəlləsində təsbit olunmuşdur. Orada göstərilir ki, dövlət ehtiyacı haqqında qanun 3-cü maddəsində göstərilir ki, dövlət ehtiyacları dedikdə nə başa düşülür? Misal,
Yəni yüksək gərginlikli elektrik xətlərinin çəkilməsi, magistral xətlərin çəkilməsi, magistral yolların çəkilişidir, magistral qaz borularının çəkilişidir və müdafiə xarakterli obyektlərin tikintisidir. Gəlin baxaq, qeyd etdiniz, qış parkı Sovetsk. Varmı orada dövlətə ehtiyacı? Xeyr. Dövlət ehtiyacı yoxdursa, artıq onu sökmək istəyən dövlət qurumları olsa belə, mütləq Avropa İnsan Konvensiyasının 1 saylı protokoluna və Azərbaycan Respublikasının mülkün məcəllənin 152-ci maddəsinə hörmətlə yanaşmalıdır. Şəxsin sərəncam vermək hüququna hörmətlə yanaşılmalıdır. Şəxs istədiyi qiymətə əmlakını sata bilər. Şəxsin hər bir kvadratına görə 1500 manat qiymət qoymaq heç kəsə haqq vermir. Çünki şəxs özü istədiyi. Mən şəxslərə demək istəyirəm, heç bir evinizdən çıxmayın. Görsəniz ki, mənziliniz, mülkiyyət hüququnuz qala-qala, yəni mülkiyyət hüququ xitam verilməsi ilə bağlı qeyd edim ki, əgər dövlət ehtiyacları olarsa, onda şərtləri var. Onlara riayət edilərsə, bəli, şəxs dövlət ehtiyacı olduğuna görə bunu verməlidir. Əgər o yoxdursa, şəxsin heç bir halda mülkiyyət hüququna müdaxilə edilməz, edilməsinə yol verilmir. Qeyd etdiyim, yəni qanunla qorunan hüquqlardır. Yəni niyə onu qeyd edim? Vətəndaşlara belə bir hallar rast gəlsələr, ilk öncə aidiyyatı məhkəmə qurumlarına, yəni inzibati orqanlar tərəfindən bunların mülkiyyətinə müdaxilə varsa, inzibati məhkəmələrə ərizə ilə müraciət etsinlər, iddianın təmin tədbirdən bağlı, onlara qanunsuz hərəkətdən qadağan olunmasına bağlı qərardad əldə etsinlər. Həmin qərardadla məhkəmə tərəfindən, məsələn, icra hakimiyyəti orqanına qadağa qoyulacaq ki, filan ünvanda filan kəsə məxsus, mülkiyyət hüququ məxsus olan əmlaka qarşı hər hansı bir qanunsuz hərəkət edilməz qadağan olunsun. Bunu etsinlər birinci və ondan sonra da məhkəmə müraciət olunsun. Yəni məhkəmə müraciət olunsun, həmin mənzillərlə bağlı qiymətləndirmə həyata keçirsinlər və yaxud da ərazi üzrə notariat kontorlarında son 3 ayda, 4 ayda həmin ərazilərdə mənzilin satışının 1 kvadrat metri neçə olması haqqında arayış alsınlar. Həmin arayışlar əsasında və yaxud da hansısa bir qiymətləndirmə şirkət tərəfindən qiymətləndirmə sənədi alsınlar. Məhkəmə müraciət etsinlər, yəni bunların qane edəcək, yəni öz sərəncam vermək hüquqları irəli gələcək kompensasiyanın təminatı ilə bağlı məhkəmə müraciət etsinlər. Yəni bununla bağlı Avropa məhkəməsinə bir çox işlər gedib də, orada pozuntular tapılır. Yəni orada həm bir saylı Avropa İnsan Hüquqları Konvensiyasının bir saylı protokol dair pozuntular və konvensiyanın 6-cı maddəsi ədalətli məhkəmə araşdırması hüququnun pozuntusuna dair pozuntular tapılır. Yəni kifayət qədər də pozuntular. Ona görə mən hesab edirəm ki, yəni bundan sonra indi Sovetskidə kifayət qədər söküntü var, indi söküntü mərhələsində olan binalar yəni qalmaqdadır. Mən yəni bundan sonra hesab edirəm, yəni prezidentin belə fərmandan sonra, yəni prezident məhkəmə hüquq islahatlarının, dərin islahatlarının aparılmasından bağlı belə desək tövsiyələri, fərmanları ola-ola, yəni bu hallar yenə təkrarlansa, artıq mən bir şey deyə bilərəm ki, bu öz başınalıq. Bu istər məhkəmə tərəfindən olsun, istər inzibati orqanları tərəfindən olsun, istər digər polis orqanları tərəfindən olsun, yəni bunun özü həqiqətən qanunsuzdur. Və bir də onu qeyd edeyim. Öncə də qeyd etmişdim. Demək, Avropa İnsan Hüquqları Konvensiyasının 8-ci maddəsinə mən istinad etmişdim. Orada mənzilə hörmət hüququ var. Yəni mənzilə hörmət hüququ nədir? Məhz odur. Yəni şəxsin hətta orada qeyd olunur ki, yəni Önər Yıldız Türkiyəyə qarşı Avropa Məhkəməsinin işi var. Orada göstərilir ki, yəni hətta əmlak, yəni tikinti qeyri-qanuni öz başına tikilibdirsə, dövlət qurumları tərəfindən fasiləsiz, etirazsız orada yaşayıbdırsa şəxs, onun o hüquqları tanınmalıdır. Yəni Önər Yıldız işində, yəni indi deyim məlumatınız olsun, İstanbulda bir zibilxananın yanında Önər Yıldız adlı türk vətəndaşı bir gecə qondu tikir və orada 5 ildən artıq uzun müddət yaşayır. Yəni İstanbul meriyası tərəfindən heç bir etiraz və yaxud da bir tələb olmur ki, bu qanunsuzdur, söhb filan. Və sonra bir neçə ildən sonra həmin mənzilə bağlı qanunsuz işlər, yəni orada zibil yanan zaman nəsə dağıntılar, partlayışlar olmuşdur, mənzil dağıdılmışdır. Yəni onunla bağlı pozuntu tapdı Avropa Məhkəməsi. Yəni oradan artıq irəli gəlir ki, Azərbaycan Respublikasında hətta qanunsuz tikili varsa belə. Mən indi sosial şəbəkələrdən izləyirəm. Bir də baxsın vətəndaşların bu yaxınlarda, yəni bir yerdə evində əşyası ola-ola xırdalan icra hakimiyyəti tərəfindən, yəni təsvir olsun ki, bunu mən təsvirə qeyd edirəm. Vətəndaşın əmlakı sökülüb darmadağın və gözünün qabağında. Olmaz. Avropa İnsan Hüquqları Konvensiyası 8-ci maddəsi ona istinad edir ki, vətəndaşın mənzilinə hörmətlə yanaşın. Vətəndaşın mənzili dedikdə tək ev nəzərdə tutulmur. Orada yəni bir çox şeylər nəzərdə. Sənin ofisin, bax ofisiniz var ha, bu sizin mənzil hüququnuzdur. Yəni sizin ofisinizə belə müdaxilə qanunsuz olmamalıdır. Yəni bilirsiniz, o konvensiya o qədər mötəbər bir konvensiya. Avropa İnsan Hüquqları Konvensiyasını oxuduqca, yəni qeyd olunur ki, yəni hər bir incəli məqama qiymət verir, hüquqi qiymət verir. Yəni vətəndaşın bütün hüquqların təminatı ilə bağlı həqiqətən deyirəm, çox gözəl bir
belə desək, müddəalar təsbit olunmadı. Amma təsir olsun, mən çox istəyirəm ki, bizim ölkə həmin konvensiyanı ratifikasiya edib. Yəni, həmin konvensiyanı irəli gələb bizim ölkədə müvafiq qanunlarda dəyişiklər olmalı, uyğunlaşmalar olmalıdır. Yəni, bu bir çox hallarda bizim ölkədə yəni, o sahədə boşluqlar var. İnanıram ki, yəni, bu bizim qeyd etdiyimiz 3 aprel 2019-cu il tarixli fərmandan sonra yəqin ki, bir çox işlərdə dəyişiklik olacaqdır. Yəni, çox sevinərik. Mən açığı deyim, mən bir istəyim var ki, mən həmişə vəkil olaraq öz peşəmdən zövq alım. Ondan da zövq almağım üçün də nə lazımdır? Müstəqil məhkəmə sistemi formalaşmalıdır. Qərəzsiz, belə desək, müstəqil, vətəndaşların hüquqlarını pozmayan hüquq mühafizə orqanları formalaşmalıdır. Yəni, sonra vətəndaşa, belə desək, layiqli həyat səviyyəsinin yaxşılaşdırılması üçün qanunverici hakimiyyət orqanından gözəl qanunlar qəbul edilməlidir. Yəni, vətəndaşa əla hüquqlar, onun, belə desək, müstəqil bir, necə deyim, demokratik bir cəmiyyəti formalaşdıracaq, həmin cəmiyyətdə azad yaşaya biləcək vətəndaş üçün lazım olan hüquqları təmin edəcək qanunlar qəbul olunmasını çox istəyirəm. Amir bəy, və sonunda qısa olaraq bir təcrübəli vəkil kimi, Azərbaycan məhkəmə sistemində nəyi dəyişmək istərdiniz, hansı töhfələr vermək istərdiniz? Mən qeyd edeyim, mənim açığı bir çox təkliflərim var. Yəni, çox yaxşı məsələyə toxundunuz. Onu qeyd edeyim ki, mən ilk öncə təklif edərdim. Məhz bu fərmandan qeyd etdiyimiz 3 aprel 2019-cu il tarixli prezidentin fərmanından irəli gələrək, ilk öncə bizim Cinayət Prosessual Məcəllədə 90, 91, 92-ci maddədə, yəni 90-cı maddə şübhəli şəxsin şəxslə bağlı olan hüquqları əhatə edir. 91-ci maddə təqsirləndirilən şəxslə bağlı olan hüquqları əhatə edir. 92-ci maddə isə biz müdafiəçilərin, vəkillərin hüquqlarını əhatə edir. Həmin maddələrdə dəyişikliklər aparılsın, mütləq əlavələr edilsin. Nə? Yəni, burada göstərilir ki, biz məhkəmə və ya istintaq orqanlarının hər hansı bir prosessual hərəkət aparıldığı halda tərtib olunan protokollarla tanış olmaq və qeyd vermək hüququmuz var. Mən istərdim ki, orada əlavə olunsun, biz o protokolların sürətini götürmək hüququ əldə edək və imperativ göstərilsin. Və eyni zamanda həmin prosessual məcəllədə dəyişiklik edilsin. Bütün məhkəmələrin, hətta istintaq orqanlarında məhkəməyə qədər ibtidai istintaq zamanı, dediyim kimi, yəni polisin sizi qolunuzdan tutub apardığı andan başlayaraq, bütün istintaq hərəkətlərinin video və audio yazısı yazılsın. Bilirsiniz niyə? Çünki o sahələrdə çox pozuntular var. Yəni, o sahələrdə də pozuntular var və mən istəyirəm ki, yəni, sistem elə formalaşsın ki, biz istintaq orqanının qanunsuz hərəkətlərindən məhkəməyə şikayət edəndə məhkəmə nəzarəti qaydasında şikayət hüququmuz var. Yəni, məhkəmə həmin video və audio yazı nəticəsində müəyyən edə bilsin ki, yəni, bizim verdiyimiz şikayətin dəlillərinə əsasən ki, bəli, filan istintaq orqanının, filan müstəntiqi və yaxud da təhqiqatçısı bu pozuntulara yol verir. Və eyni zamanda gəldiyi məhkəməyə və məhkəmədə də eyni iş aparılmalı. Bütün məhkəmə iclaslarının audio və video yazıları aparır. Mən təəssüf edirəm ki, mən bir çox hallarda məhkəmədə vəsadət verirəm. Səmimi deyirəm. Heç bu fərman qəbul olunmamışdan öncəki dövrləri deyirəm. Mən vəsadət verirəm ki, bəli, mən istəyirəm ki, məhkəmələrdə apardığımız iclasın audio və video yazıları aparsın. İnanın ki, 100% hər bir halda mənim vəsadətim təmin olunur. Sual verirəm, deyirəm niyə? Axı biz ədaləti üzə çıxartmaq istəyirik. Siz məhkəmənin də vəzifələrindən biri də ədaləti çəkişmə prinsipi əsasında üzə çıxartmağa xidmət etməlidir. Qanun da sizin üzərinizə, deyirəm, öhdəlik qoyur. Niyə maraqlı deyilsiniz? Misal üçün, sizə bir şey deyəcəm. Yəni, öncə qeyd etdim, təqsir prezumpsiyasını vurğulamaq istəyirəm. Misal üçün, məhkəmələrdə mən bir çox halda nəyə rast gəlirəm? Bu yaxınlarda Nizami rayonunda bir məhkəmədə mən iradımı bildirdim. Mənim hüquqlarımı müdafiə etdiyim şəxs gətirilir məhkəmə iclas salına və Avropa Məhkəmə dəfələrdən bildirir ki, yəni öncə bilirsiniz, bizdə məhkəmələrdə barmaqlıqlara arxasına salırlar təqsirləndirilən şəxslər və şübhəli şəxslər. İndi artıq şüşəyə keçmişik. Niyə bu? Çünki Avropa Məhkəməsinin prezident hüquqlarında göstərilir ki, şəxs barmaqlar arasında, hətta əli qandalda, orada saxlanılıb, məhkəmə prosesi aparılırsa, məhkəmə istintaqı aparılırsa, şəxsin təqsiri prezumpsiyası pozulur. Niyə? Bizim Konstitusiyanın demək 63-cü maddəsində hər bir vətəndaşın təqsirsizlik prezumpsiyası təsbit olunur. O nədir? Yəni, vətəndaşın barəsində, şəxsin barəsində qanunu qüvvəyə minmiş məhkəmə qərarı yoxdursa, o təqsirli hesab edilə bilməz. Çünki qanun onlara görsə deyir təqsirləndirilən şəxs. Yəni, hələ onun barəsində olan əməlləri sübuta yetirilməlidir. İstər demək, məhkəməyə qədər iddia istintaq dövründə, istər məhkəmə istintaqı zamanı. Ondan sonra o status, əgər məhkəmənin qanunu qüvvənmiş qərarı olarsa, onda o cinayətkar hesab edilə bilər. Amma bizə təsir olsun, məhkəmdə nəyin şahidi oluram? Misal üçün, təqsirləndirilən şəxs gəlir, məhkəmə gətirilir, penitensiar xidmətinin əməkdaşları tərəfindən, şüşə yerə salınır, qandalda 2-3 penitensiar xidmətinin işçiləri sağında, solunda,
təqsirləndirilən şəxs dindirilir ifadəsi alınır. Bu olmaz, bu yol verilməzdir. Bu artıq təqsirləndirilən şəxsin qeyd etdiyim konstitusiyanın 63-cü maddəsinə müvafiq olaraq təqsir prinsiplərinin pozulmasıdır. Mən vəsadət verdim, dedim, xahiş edirəm. Mən hüquqlarımı müdafiə etdiyim şəxs Avropa Məhkəməsinin qərarına Selmuni Fransaya qarşı iş var. Qandalda onu məhkəmə qarşısına çıxartmaq, qandal vurmaq, istər istintaq orqanında, istər məhkəmə istintaqı zamanı artıq onun daxili namını sındırmaq deməkdir. Artıq onun bu qandalda və belə desə penitensial xidmətin işçilərinin əhatəsində, şüşənin arxasında, artıq onun hüquqları məhdudlaşmış vəziyyətdə o məhkəmənin ədalətinə necə inanacaqdır? İnanmayacaq. Və eyni zamanda həmin görüntü zalda bizim işdən bağlı gələn insanlarla yanaşı, növbəti başqa işlərlə gələn insanlar əyləşir. Onlar artıq həmin hüquqları müdafiə etdiyim şəxsi cinayətkar simasında tanıyırlar. Olmaz, yəni bu yol verilməz. Mən bax, onu da qeyd edirəm ki, yəni Azərbaycan Respublikasının məhkəmələrində buna yol vermək olmaz. Xüsusən də apellyasiya məhkəməsində mən rastlaşıram, belə pozuntular var. Yəni mən buradan bütün vəkil həmkarlarıma müraciət edirəm ki, yəni mənim vəkil dostlarım, həmkarlarım, məhkəmələrdə bu hallara rast gəldiyiniz halda mütləq tələb edin. Birinci öncə xahiş məhkəmədən və sonra tələb edin. Görsəniz ki, məhkəmə bunu etmir, tələb edin. Hüquqlarını müdafiə etdiyin şəxsin hüquqları pozulur. Şəxsin təqsir prezumpsiyası pozulur. Yəni, siz çalışın, hüquqlarını müdafiə etdiyin şəxs açıq sərbəst şəkildə məhkəmədə ifadə versin. Məhkəmə istintaqında iştirak edə bilsin. Suallar versin. Yəni, o azad olsun. O azad şəkildə, yəni o ilk öncə vəkilə böyük inam olacaq, etimadı olacaq. Yəni, o qeyd edirəm, hər hansı bir təqsirləndirilən şəxsin hüquqlarını müdafiə etdiyi müdafiəçiyə qarşı etimadı yoxdursa, o işin heç bir gələcəyi və perspektivi yoxdur. Yəni, bunu etsinlər. Və bir də nəyi qeyd edəcəm? Məsələn, mən məhkəmə təcrübəsindən qeyd edirəm. Bu yaxınlarda Binəqədi rayon məhkəməsində bir hal oldu. Cavabdeh tərəfindən mülki icraatda mən iddiaçının hüquqlarını müdafiə edən vəkil və nümayəndəsi kimi cavabdeh tərəfindən bir səmimi deyirəm. Mən onu heç Qarabağ veteranı deməzdim o şəxsə. Əlildi, çəlikdən və yerdən çalışıb vəkilə qarşı təhqiramı sözlər işlədir. Təəssüf olsun ki, hakim buna diqqət yetirmirdi. Mən dəfələrlə qalxdım və hakimdən tələb etdim. O cəzalanmalıdır, onun dedikləri aktlaşdırılmalıdır və o müvafiq qərarla cəzalanmalıdır. Mən tələb etdikdən sonra biz onu aktlaşdırdıq. Baxın, yəni o cəzaldır. Bunu mən bütün vəkillərə tövsiyə edirəm. İmkan verməyin. Hər hansı bir cavabdeh olsun, istər cinayət mühakimə icraatında olsun, istər mülki icraatda olsun, istər inzibati icraat, imkan verməyin məhkəmə tərəfindən, hakim tərəfindən, istər prokuror tərəfindən, istər cavabdehlər tərəfindən vəkillərə qarşı hər hansı bir təhqiram söz işlənsin. Olmaz. Mən məhkəmə misiniz nə dedim? Hörmətli məhkəmə, o birinci sizi təhqir etdi. O məhkəmə hörmətsizlik etdi, sonra vəkil hörmətsizlik etdi. Və mən nail oldum, cəzalandırdım həmin şəxsi. Yəni qərarla cərimə olundu. İndi mən həmin cərimə qərarından sonra artıq ona qarşı mənəvi təzminatla bağlı məhkəmə iddia verəcəm. Yəni, mən ona dərs verəcəm ki, bir də belə şey eləməz. Yəni vəkilə qarşı belə bir şey etmək olmaz. Bunu mən bütün vəkillərə tövsiyə edirəm ki, məhz vəkilə hörmət bu məsələlərdən yaranır. İnşallah, yəni onu qeyd edeyim ki, bu fərmandan sonra mən əminəm ki, məhkəmə sistemində, hüquq mühafizə orqanlarının fəaliyyətində dəyişiklik olacaqdır. Yəni artıq vəkilliyin nüfuzu da kifayət qədər inkişaf edəcəkdir, artacaq və vəkilin nüfuzunun inkişaf etdirilməsində biz vəkillərin də böyük rolu var. Biz etməliyik, hər bir şey diqqətlə yanaşmalıyıq. Məhz o qeyd etdiyiniz təkliflərdən bağlı onu qeyd edim ki, yəni cinayət prosesində qeyd etdim, 90, 91, 92-ci maddədə müvafiq dəyişikliklər olmalıdır. Eyni zamanda mülki prosessual məcəllənin 72, 73-cü maddələrində dəyişiklik olmalıdır. Və qeyd edim, bugün hal-hazırda qüvvədə olan mülki prosessual məcəllənin 72-ci maddə göstərilibdir. Yalnız iqtisadi mübahisələrlə bağlı video və audio yazılar aparır. Mən orada təklif edərdim ki, orada mülki icraatda, mülki məsələlərdən də bağlı, hətta inzibati məsələlərdən bağlı bütün məhkəmə iclaslarının audio və video yazıları aparılsın. Yəni, bu bizim gələcəkdə apellyasiya instansiyalarında şikayətimizin perspektivi ilə bağlı, yəni gələcəkdə qanunsuz və əsassız qərarların qəbulunun qarşısına alınması ilə bağlı müsbət nəticələr verəcəkdir. Və eyni zamanda mən təklif etmək istəyirəm ki, bugün öncə də qeyd etdim, ilk yəni çıxışımda qeyd etdim, Azərbaycan Respublikasında heç olmasa bir 5 illik olsa belə hakimlərin toxunmazlıq hüququ götürülməlidir. Yəni hakimlərin əksəriyyəti o toxunmazlıq hüququdan sui-istifadə edirlər. Yəni dövlət tərəfindən onlara toxunmazlıq hüququ verilmişdir deyə onlar istədikləri qərarları qəbul edirlər. Olmaz və məhkəmə iclasında istədikləri hərəkətləri, davranışları göstərirlər. Hətta elə hakimlər var ki,
ittihamı müdafiə yönümlü çıxışlar edirlər. Yəni hüquqlarını müdafiə etdiyin şəxslərə ittiham yönümlü suallar verirlər. Mən həmişə onlara qarşı çıxıram, etiraz edirəm və bütün vəkillərə də tövsiyə edirəm və bildirirəm ki, siz dedin. Edim, mən fikirləşməyin ki, o məhkəmədə istər istintaq orqanını təmsil edən prokurorluq biz müdafiə edə eyni hüquqlu insanlar. Yəni qanunla biz çəkişmə tərəfinin demək prinsipinin tərəfləriyik. Heç birim bizdən artıq statusa malik deyil. Yəni məhkəmə də eyni zamanda arbitrdir. Yəni məhkəmə və hakimlər haqqında qanunla bu fəaliyyət tənzimlənir və bizim vətəndaşlar və xüsusən də vəkillər buna riayət etməlidir. Görsəz ki, yəni hakim həmin qanunun tələblərindən kənara çıxır, çəkişmə prinsipinin tələblərini həmin iradınızı bildirir. İmkan verməyin ki, sizə və sizin hüquqlarını müdafiə etdiyiniz şəxsə qarşı haqsızlıq olsun, qanun pozuntusu olsun. Siz vaxtında ona müdaxilə etsəz, həmin vətəndaşların da belə deyək, təqsirləndirilən şəxslərin də hüquqlarının təminatı ilə hansısa işlər görüləcək. Amir bəy, təşəkkür edirəm dəyərli cavablarınız və məsləhətləriniz üçün. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Vəkillər Kollegiyasının üzvü tanınmış vəkil Ramil Rüstəmov idi. Sağ olun, salamat qalın. Çox sağ olun.